Sabahınız xeyir olsun, hörmətli tamaşaçılarımız. Hər birinizi xoş gördük sabah-sabah. Əzizlərim, xüsusilə Lider Televiziyasının səhər çağı proqramı ilə hər sabahını açan bizim daimi izləyicilərimiz bir balaca ekranlara yaxın əyləşin. Çünki bu səhər bizim studiyamızda canlı-canlı musiqilər dinləyəcəksiniz və zövq alacaqsınız. Siz bilirsiniz ki, vaxt aşırı bizim studiyamıza Azərbaycanımızın dörd bir tərəfindən, dilbər güşələrindən canlı-canlı musiqiçilər gəlir və ifalarını sizlərə təqdim edirlər. Bu səhər də eyni ilə belədir. Bu səhər bizim qonaqlarımız, əziz qonaqlarımız Azərbaycanın dilbər güşəsi olan, cənub bölgəmiz olan Masallıdan gəliblər, xoş gəlib, səfa gətiriblər. Ansamblın adını təqdim etmək istəyirəm. Hümmət Talıbzadə adına instrumental ansambldır. Xoş gəlmisiniz və mən təqdim edim Xalid Hümmətoğlu, ansamblın solistidir. Digər solistimiz isə Ətayə xanım Şəfiyevədir. Hər biriniz xoş gəlmisiniz. İnanıram ki, bu səhər bütün azərbaycanlılar üçün çox gözəl mahnılar ifa edəcəksiniz və ekran başına cəm olun. Dediyim kimi, bütün cənub bölgəsinin əhalisi görün ki, Masallı adından bu instrumental ansambl necə çıxışlar eləyəcək. Digər qonaqlarımızı da mən təqdim etmək istəyirəm, hörmətli tamaşaçılarımız. Digər qonaqlarımız isə Azərkosmosla bağlı bizə öz bilgilərini bildirəcəklər, əzizlərim. Mən təqdim etmək istəyirəm, İslam Əlizadə Peyk Əməliyyatları qrupunun mühəndisidir. Xoş gəlmişsiniz, İslam müəllim. Və Aysel xanım Sultanova isə ictimaiyyətlə əlaqə üzrə menecerdir. Hər biriniz xoş gəlmişsiniz. Mən çox istəyərdim ki, səhər-səhər bir gözəl, canlı ifanı dinləyək, daha sonra söhbətimizi davam edək. Buyurun. Boylananda qızıl günəş, boylananda qızıl günəş, üfüq yanır səhər-səhər, yanıb sönür səhər-səhər. Seyrə ucalan bulutlar, seyrə ucalan bulutlar, yanıb sönür səhər-səhər, nə gözəldir bizim səhər. Yanıb sönür səhər-səhər, nə gözəldir bizim səhər. Buyurun, əyləşin. Mən bilmək istəyirəm bizim qonaqlarımızın səhər-səhər əhval-ruhiyyəsi necədir? Aysel xanım, necəsiz? Çox sağ olun, yaxşıyıq. Siz necəsiz? Biz yaxşıyıq. Belə qonaqlar olan yerdə adam necə olar? Siz necəsiz, İslam əlim? Çox sağ olun, yaxşı olasınız. Yaxşısınız. Siz? Təşəkkür edirəm, çox sağ olun. Çox gözəl ifanızla bizi feyziyab elədi səhər-səhər. Təşəkkür edirəm sizə də. Siz necəsiz? Əhval-ruhiyyə necədir? Çox sağ olun, təşəkkür edirik. Sizləri gördük, əlbəttə bizim də əhval-ruhiyyəmiz çox gözəldir. İzləyənlərin də əhvalı gözəl olacağına əmin olun. İnşallah. Masallıda vəziyyət necədir?
Çox yaxşı düşdü. Yaxşıdır. Masalda vəziyyət necədir? Görüm hamının üzü gülürsə yaxşıdır. Hamısı yuxusuzluqdan gülür. Çünki biz gecə elə toydan çıxmışıq, gəlmişik, yatmamışıq bizə. Hər dəfə bizim bölgələrimizdən səhər çağına gələn musiqiçilərimiz gecə səhərə qədər yol gəlirlər. Çox yaxşı eləyib gəlirlər. Çünki səhər çağında siz çox milyonlu bizim tamaşaçılarla təmasda olursunuz, ünsiyyətdə olursunuz. Və elə masallıdan söz düşmüşkən Azərbaycanımızın hər bir dilbər güşəsində doğrudan da quruculuq işləri gedir, inkişaf gedir. Bunu görməmək mümkün deyil və biz görürük, qürurlanırıq, fərəhlənirik. Dostların bağrı çatlayır, düşmənlər də bizimlə bərabər sevinirlər və sözsüz ki, Azərkosmos sahəsində də bizim çox böyük irəliləyişlərimiz var. Hörmətli tamaşaçılarımız, yəqin ki, hər birinizin yadındadır. 2013-cü il idi, səhv etmirəmsə, fevral ayının 8-də idi ki, ilk dəfə orbitə, deməli, bizim peykimiz buraxıldı. Azər Space 1 peyki buraxıldı. Cənab Prezident də inzibati binanın açılışında iştirak edirdi. Orbitin havaya qalxmasında elə həmən o təqdimatda iştirak edirdi. Çox sevinçli bir hal idi. Yəni, Azərbaycanın bu müstəqillik dövründə bu önəmli bir hadisədir ki, artıq Azərbaycan adlı, belə deyək, bir peyk orbitdə var və bunun xidmətlərindən dövlətimiz, xalqımız istifadə edir. Azərkosmos barədə bir balaca tamaşaçılarımıza məlumat verərdiniz. Çox sağ olun bizim fəaliyyətimizlə maraqlandığınız üçün. Azərkosmos Açıq Səhmdar Cəmiyyəti Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin nəzdində fəaliyyət göstərir. 2010-cu ildə təsis olunubdur Cənab Prezidentin sərəncamı əsasında. İlk telekommunikasiya peykimiz Azərspace 1 düzgün vurguladınız ki, 2013-cü ilin fevral ayında deməli, orbitə buraxılıbdır. Biz indi gələn ay artıq peykimizin 2 yaşını qeyd edəcəyik. Əhatə etdiyimiz regionlar Avropa, Mərkəzi Asiya, deməli, Cənub, Şimali Afrika regionlarıdır. Deməli, peyk üzərindən göstərilən xidmətlər, televiziya radio kanallarının yayımı, eləcə də data xidmətlərinin göstərilməsinə istifadə olunur peyk tutumları. Hal-hazırda artıq peykimizin resurslarından aktiv şəkildə nəinki Azərbaycanda, həmçinin digər ölkələrdə də istifadə olunur. Məsələn, Türkiyə kimi rəqabətin güclü olduğu bazarda artıq bizim peyk xidmətlərindən istifadə olunur. Gürcüstan bazarında biz çox aktivik. Ümumilikdə 24 ölkədən olan müştəri bazamız artıq formalaşıbdır. Çox gözəl, çox gözəl. Sevindirici sözlər deyirsiniz. Ümumiyyətlə, Azərbaycanın uğurlarına doğrudan da fərəhlənirik, qürurlanırıq. Və mən bilirsiniz, bir də nəyə sevinirəm. Ona görə sevinirəm ki, bax, belə bir müəssisədə belə gənclərimiz fəaliyyət göstərirlər. Əgər belə gənclər varsa, görürsünüz, ikisi də gənclər, yaşları azdır, amma belə bir sahədə çalışırlar, işləyirlər. Yadınızdadırsa, Sovet dönəmində mən öz yaşlılarımı deyirəm, siz çox gəncsiniz. Deyərdilər, uşaqlardan soruşardılar ki, böyüyəndə kim olmaq istəyirsən, düzdür, müəllim, hamı deyirdi, kosmonavt olmaq istəyirəm. Ən böyük arzusuydu uşaqlarım, belə deyək, bizim kosmonavtlarımızdır bugünkü qonaqlarımız və mən elə tamaşaçılarımız üçün də bu mövzunu ünvanlamaq istəyirəm. Əzizlərim, siz də zəng edin bizə, 510-38-06 zəng edin, görək Azərkosmosun missiyası nədir? Ümumiyyətlə, siz bunu necə anlayırsınız və bizim peykimiz o gündən ki, artıq orbitdədir, siz onun xidmətlərinə necə yararlanmışsınız, nə kimi üstünlüklər, dəyişikliklər görmüşsünüz? İslam mənim, bəlkə siz də bir balaca Azərkosmos haqqında bir giriş verərdiniz. Təşəkkür edirəm. Azərkosmos ASC həmkarım Aysel qeyd etdiyinə görə, qeyd etdiyi kimi, mən də biraz arxaya dönərək 2010-cu ildə təsis edilib Azərkosmos Cənab Prezidentin sərəncamı ilə. Məqsədi isə Azərbaycanın ilk telekommunikasiya peyki olan Azərspace 1 peykinin idarə edilməsidir və bundan sonra Azərspace 1 peyki orbitə buraxıldıqdan sonra növbəti ikinci Azərbaycanın ikinci peyki Azersky peyki fəzaya buraxılmışdır. İyun ayının 30-unda, 2014-cü ildə. Bəli. Bu, Azərbaycanın ikinci peyki, birinci yerin müşahidəsi peykidir. Yəni, yer səthinin 694 km hündürlükdən yerin təsvirlərini çəkməklə məşğul olan bir peykdir. Və hal-hazırda Azərkosmosun mütəxəssisləri hazırlaşır xaricə, Fransaya treyninglərə, iştirak təlimlərdə iştirak etmələr. Yəni, kurslara, təcrübələrə. Çox gözəldir. Əslində, yəni, bu sahə Azərbaycanda yeni olduğu üçün yəqin ki, biz digər ölkələrdə təcrübə keçməliyik, müəyyən kurslar keçməliyik ki, bu sahəyə daha yaxşı, belə deyək, mənimsəyək bu sahəni. Çox gözəl. Və keçək bizim Masallıdan gələn qonaqlarımıza. Dedilər ki, Masallıda əhval-ruhiyyə çox gözəldir, həmişə də belə gözəl olsun. Sizin yurdunuz, sizin diyarınız, həmçinin bizim diyarımız o qədər gözəldir ki, yəni yayda, yay ayında
Ay Şahbaz, sənin xəbərin var ki, sənin bax əmin oğlanları, xalan oğlanları, dayın oğlanları, bütün qohum əqrəba buradadır. Ha, qurban olurum hepsine ya, qurban olurum. Və bunlar kimdir? Deməli belə, sən uşaq vaxtı kosmonavt olmaq istəyirdin də. Tabi canım, olmuşdum zaten. Kosmonavt İslam. Bunlar hepsi kosmosdan mı geldiler? Onlar gelmiyorlar. Onlar masallıdan gelirler. Esas kosmosdan gelirler. Masallıda da kosmos var canım. Ay Allah kurbanlı. Masallıda şaba güzel limon var. Masallıda güzel portakal var. Hürmetli tamaşaçılarımız, masamızın üzerindeki bu güzel sapsarı, bu özü de turş değil ha, şipşirindir, bal kimidir, bal kimidir. Bak, evet. Bu limonları da bizim qonaqlarımız, səhər çağının əməkdaşları üçün masallıdan qonaq belə pay gətiriblər. Aygün xanım, proqramdan sonra biz operatorlarla birlikdə əyləşib bu gözəl limonlarla bir yaxşı ətirli çay içəri sizi yo, dəvət edəcəm. Nurana hanım, niyə proqramdan sonra ki? Her şey evvelceden olsa daha güzel olur. Allah'ım, hamısını birden apardı. Hamısını birden apardı. Mən bilmək istəyirəm, sizin bu ansamblınız nə vaxtdan təsis olunub? Mənə söylədilər ki, ansambl hətta sizin atanızın adını daşıyır. Elədir, çox gözəl məqama toxundunuz. Bu ansambl demək olar, haradasa mənim təvəllüdümdən əvvələ, haradasa 78-79-cu ildə bu ansambl qurulub. Bu qədər, yəni yaşı var. Hal-hazırda Mədəniyyət Nazirliyinin nəzdində də var bu ansambl qeydiyyatda. Rəhmətli atam Hümmət Talıbzada qurmuşdu. O da yəni uzun illər bu sənətlə məşğul olub. Professor rəhmətli İslam Rızayevin ansamblında onlar o vaxtı. Artıq söhbət peşəkarlardan gedir. Bəli. Belə deyim, siz onda gərək bu məsuliyyəti çiyninizə götürmüsünüz. Həm artıq ansambl belə deyək sizinlə bərabər efirlərə çıxırsa, deməli sizə inanırlar. İnanırsınızmı Xalidə? Əlbəttə, o vaxtdan qurulmuş bir ansambldir. Sonradan 2009-da, 2008-də atam rəhmətə gedəndən sonra mən bu ansamblin başına keçdim. Şükür olsun Allaha ki, o məsuliyyəti çiynimə götürdüm, ağır da olsa, çətin də olsa, bugünə kimi gətirmişəm. Amma şərəflidir. Əlbəttə şərəflidir. Onun üçün də Allah Taalanın köməkliyi ilə bugünkü günə qədər gətirib çıxarmışıq. Çox gözəl, çox gözəl. Hələ ifalarınızı dinləyəcəyik sizin. Nədir Şaba, nə yeyirsən? Tək niyə yeyirsən? Ayıb deyil qonaqlarda. Bu qız kim? O qız müğənnidir. Müğənni, gəlin. O da səni görür. O da sənin qohumlarındandır. Hə, bu da əmi qızlarındır. Əmi qızlar. Gəlin, mənim əzizini. Oxuya biliyorsun, değil mi? Evet. Allah Allah. Ne okuyorsun? Sen için okuyacağım. Ne okuyorsun? Ne okuyorsun? Okuyacağım da. Mahnı yanı. Aha. Allah Allah. Aha. Ətayə, o bir əgər sənlə söhbətə başlansa proqramın sonuna qədər özünü qoru. Özünü qoru, o qədər sənə sual verəcək ki, axırda bəlkə mahnını oxumayıb getdi. Mən bu qardaşı tanıyorum valla. Bunu tanıyorum. Aha. Bunun rahmətlik atası Hümmət bəy Kərbəlayı çox gözəl insanıdır. Allah rahmət eləsin qardaşım. Sağ ol qardaşım. Allah sana da ömür versin. Hadi devam et, ben buradayım. Devam edeyim. Benim için bilirsiniz ne maraqlıdır. İslam Məlim, ümumiyyətlə siz mühendissiniz. Yani evet. Bu sahədə mühendissiniz. Mühendisin, Azərpeyk de mesela için mühendisin, iş rejimi neden ibarətdir? Gündəlik olarak. Siz neyle məşğul olursunuz? Gündəlik iş rejimi, demək, gündəlik işlərin planlaşdırılması adı altında iclasdan başlayır. Və bəli. Burada müxtəlif qruplardan olan mühendislər bir araya gələrək, gündəmdə duran məsələləri müzakirə edirlər və bundan başqa əgər hər hansısa bir manevr olacaqsa PEK-də o manevrə hazırlıq planları müzakirə olunur. Və bu iclasdan sonra əgər demək PEK mühəndisinin işi PEK-də olan PEK göyərtəsində olan ölçmə cihazlarından gələn göstəricilərə nəzarət, onu telemetriya deyirlər, nəzarət və lazım gəldikdə isə onların analizi. Bundan başqa isə əgər PK komanda tele əmr göndərmək lazımdırsa, əmrlərin göndərməsində. Onlar da sizin öhdənizdədir. Bəli, mühəndisin öhdəsindədir. Çox gözəl, çox gözəl. Maraqlı işiniz var, çox maraqlı işiniz var. Mən bir dəfə ekskursiya gəlmək istəyərdim oraya, əgər icazə versəydiniz. Bu arada hörmətli tamaşaçılarımız, təşəkkürlərimizi bildirmək istəyirik Elmet Klinikasına. Əzizlərim, səhhətində problemi olan soydaşlarımız Elmet Tibb Mərkəzinə müraciət edə bilərlər. Mən bir neçə həkimimizin adını çəkmək istəyirəm əzizlərim. Stomatoloji şöbənin adını çəkmək istəyirəm. Əgər siz də implantlardan istifadə etmək istəsəz, Elmet Tibb Mərkəzində fəaliyyət göstərən stomatoloji şöbədən istifadə edə bilərsiniz və ən əsası laborator analizlər hər bir xəstəliyin müalicəsində önəmlidir ki, dəqiq analizlər ala biləsiniz və elə laborator analizləri üçün də Elmet Tibb Mərkəzinə müraciət edə bilərsiniz. Burada tibbin ən son texnologiyalarından istifadə olunur. Endokrinoloq Lalə Qəriblinin adını çəkmək istəyirəm. Dünən bizim proqramımızın qonağı idi. Sizin əgər bir endokrinoloqa ehtiyacınız varsa, Lalə Qəriblinin və yaxud da elə Mahmud Mahmudovun yanına müraciət edə bilərsiniz. Və mən
UZI həkimi, yaxşı UZI həkimi axtaran tamaşaçılarımızın, xüsusilə mən hamilə xanımlarımızın nəzərinə çatdırmaq istəyirəm ki, 4-4 rejimli ultrasəs aparatından mütləq şəkildə hamiləlik dövründə istifadə etmək lazımdır. Talihə xanım Aslanova da həmçinin Elmet Tibb Mərkəzində fəaliyyət göstərir. Hal-hazırda sizinlə ayrılırıq reklamlar, əzizlərim. Reklamlar bitən kimi həmən biz Ətayə xanımdan bir gözəl ifa dinləyəcəyik. Sağlamlığınızı Elmet Tibb Mərkəzində və burada çalışan yüksək ixtisaslı həkimlərə həval edə bilərsiniz. Laborator analizlər, ultrasəs müayinəsi, lor kabinet, stomatoloji şöbə, oftalmologiya, ginekologiya, fizioterapiya və Azərbaycanın ən tanınmış cərrahlarının fəaliyyət göstərdiyi ümumi cərrahiyyə şöbəsi. Bütün bu sadalanan şöbələr, mütəxəssis həkimlər və tibbdə istifadə olunan son tibbi aparatlar sizə yalnız sağlığınıza yenidən qovuşmağa kömək edəcək. Yar gerih yarın gidine, kalan yalvara yalvara. Her demincemiş gönlünü, alan yalvara yalvara. Yar gerih yarın gidine, kalan yalvara yalvara. Her demincemiş gönlünü, alan yalvara yalvara. Yar yalvara yalvara, kadın yalvara yalvara. Yar yalvara yalvara, kadın yalvara. Canlı ifadır burada hörmətli tamaşaçılarımız və canlı ifada səs rejissorunun da xüsusi önəmi var. Çünki səs rejissoru peşəkar olmazsa, düz deyirəmmi Xəqani müəllim? Musiqi alətlərinin səsi
düzgün eşidilməz və mən təşəkkür etmək istəyirəm Rahid Yaqubovuna ki, bu ansambulla səs rejissoru kimi fəaliyyət göstərir. Xəqani müəllimin adını çəkmişkən mən Sakit müəllimin də adını çəkmək istəyirəm. Yəni uzun illərdir belə deyək, bu ansambul yarandığı gündən bu ansambulla bərabərdilər. Ansambulun peşəkarları qocaman. Qocaman desəm xəttizə dəyməyəcək ki. Yox, yox, cavan oğlan oxşayır. Yəni bunlar adam masallıda heç qocalar, masallıda yüzü keçməsən günahdır. Düzdürmü? İnşallah qardaşım belə baxınca bir 99 var, deyilmi? Var, deyilmi? Allah sənə 99 da artırsın inşallah. Amin ya da. Amma Allah görmür. Yox, həqiqətən o qədər dilbər güşədir ki, Cənub Zonası. Yaşamayacaq o qədər. Deməli, Cənub Zonasında rekordlar kitabına düşmüşdə 168 il yaşayan bir müşfik baba, bir baba oldu. Mənim böyük babamın böyük babasının böyük babası. Şirəli Müslümov 168 il yaşamışdı. Ona görə mütləq şəkildə hörmətli tamaşaçılarımız elə ki yay oldu, elə ki istirahət etmək məqamı gəldi bir Cənub bölgəsində. Nuran hanım. Mütləq şəkildə. Hə can. Mən necə yaşayacağam? Sən heç bilinmirik, bilinmirik. İki yüzü vurarsan. Sən ki belə hər gün gülürsən, sənin ki belə əhval-ruhiyyən xoşdur. Yox, amma bir şey deyim mi? Amma bir şey deyim mi? Mən də oxuduqlarımda gördüm. Güldürən adamın ömrü az olur. Gülən adamın ömrü çox olur. Ağlatma mən səhər səhər. Ay. Mən hörmətli tamaşaçılarımız qayıdaq yenə Azərkosmosla bağlı bizim orbitdə olan peykimizlə bağlı. Ya nə zaman söz veriyorsunuz bizi kosmosa aparın biraz gəzdirin ya. Olur mu elə bir şey? Apara bilərlər. Olur apara mu? Bilərlər. Azərbaycanın imkanlara da yiyələnəcək və biz də gedib səyahət edib qayıdacaq. İnşallah. Ümumiyyətlə bu sahədə işləməyin özü, deməli telekommunikasiya sahəsində işləməyin özü bir zəka, bir ağıl, bir bilik, bir intellekt tələb eləyən sahədir. Hörmətli tamaşaçılarımız, doğrudan çox nadir peşələrdəndir ki, bu peşə ilə bu peşəyə yiyələnmiş insanlar məsələ bu telekommunikasiya sahəsində, informasiya texnologiyaları sahəsində çalışırlar. Yəni bu insanlar belə deyim kimyanı, fizikanı, riyaziyyatı o qədər mükəmməl bilən insanlardılar ki, düz deyirəmmi? Necə olub seçmisiniz bu peşəni? Demək bu peşənin seçilməsində demək cənab prezidentin kosmik texnologiyaların yaradılması xəbərini eşitdim və Azərbaycanın ilk telekommunikasiya peykinin orbitdə çıxarılması demək sərəncamı imzalandı və bundan sonra mənə bu sahəyə maraq daha da artdı və mən başladım araşdırmağa və öz demək CV-mi göndərməklə müxtəlif mərhələlərdən keçməklə Azərkosmos tərəfindən işə cəlb olundum və özüm Manchester Universitetinin aerokosmik mühəndislik ixtisası üzrə magistr dərəcəsi almışam. Çox və bundan sonra demək yenilikləri bilikləri Azərbaycanın kosmik texnologiyanın inkişafına töhfəmi verməkdir və bundan başqa müasir texnologiyalarla işləyə bilmək demək, müasir texnologiyalarla işləmək və onlarla yararlanmaqdır əsas məqsədim budur. Və çox gözəl, çox gözəl. Azərbaycanımızın belə bilikli, belə savadlı, dünyanın ən məşhur universitetlərində oxuyub vətənə dönən gənclərini görəndə doğrudan qürurlanmamaq mümkün deyil. Vaxtı ki, Kərim Kərimovun adı bütün dünyaya məşhur idi ki, Kərim Kərimov Sovetlər dönəmində bütün kosmos üzrə o idarənin adını bir deyərdiniz. Demək o səhv etmirəmsə Baykanurda demək bəli raket kompleksləri. Yəni onun əmrləri ilə havaya həmin peyklər, həmin raketlər onun əmri ilə gedirdilər. Onun haqqında çox gözəl də bir film çəkilmişdi. Doğrudan qürur vericidir ki, Azərbaycanın belə oğulları olub və davam eləyir. Görürsüz hörmətli tamaşaçılarımız, bu gün İslam kimi gənclərimiz var və bu yolu davam etdirirlər. Çox gözəl. Aysel xanım, ictimaiyyətlə əlaqələr şöbəsi. Bilirəm ki, çoxlu telefon zəngləri olur. Yəni bir sahə yeni başlayanda mütləq şəkildə orada uğurlarla bərabər bir çatışmamazlıqlar da olur və telefon zənglərinə tez-tez cavab verirsiniz ictimaiyyətlə əlaqələr şöbəsində. Maraqlıdırmı işiniz? Bəli, işimiz çox maraqlıdır. Mən İslam kimi texnik deyiləm. Aydındır. İşim sizin kimi media nümayəndələri ilə gündəlik əlaqələr yaratmaq, Azərkosmosun fəaliyyətini mediada, ictimaiyyət arasında işıqlandırmaq, şirkətimizin, cəmiyyətimizin müsbət nüfuzunun yaradılması və qorunub saxlanılması missiyasını daşımaqdır. Bir sözlə, cəmiyyətdə bütün informasiyaları siz ötürürsünüz. Biz və Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin mətbuat xidməti çox birlikdə. Gözəl, çox gözəl, əzizlərim və hörmətli Ətayə xanım, gözəl ifa elədiniz. Belə deyək, səhnə üçün nə lazımdır? Yaxşı ifa lazımdır, peşəkar oxumağı bacarmaq lazımdır və belə deyək, səhnə görüşünüzə söz ala bilməz. Şaban bilmirəm hardasan? Ay Şaban, Şaban Yaman aşiq olmuş. Siz oxuyanda Yaman baxırdı mənə dediyinə. Nə gözəl. Aşiq olmuş. Aşiq olmuş bana. Şaban aşiq mi? Harda dedin o sözü ona mənim xəbərim olmadı iki daşın arasında? Nəyin dedin?
Demişsən qıza söz də vermisən. Nə söz verdim canım? Reklam vaxtı verdim. Allah zəliyə. Evet, reklam vaxtı söz verdim. Bir şey, sözümü də tutacağım, nə oldu ki? Tutacaqsan mı? İnşallah tutacağım. Ya onda o burada qalmalıdır, ya sən getməlisən Masallıya. Zaten ben o taraftan geldim, bu tarafa canım. Əfəli komanda sizi bırakan deyilik, kalacaksınız burada. Çoxdan fəaliyyət göstərirsiniz bu ansamblından? Çoxdan... Yenidir? Yenidir. Yenidir. Kim kömək eləyir sizə? Görün bax, Xəqani müəllim, Sakit müəllim hansı kömək eləyir sizə? Sakit müəllim çox kömək eləyir. Kömək eləyir mi Sakit müəllim? Aha. Sakit müəllimlə bir yerdə işləyir. İnşallah bu illər Allah qoysa. Bir yerdə olacaq. Nuran xanım, deməli o bəli. Sakit müəllim ki var. Haradasa 85-ci ildə, 84-cü illərdən atamdan 84-cü illərdən. O vaxtdan bu atamlanz... günə qədər yaşayır, deyilmi? Şükür Allah ki yaşayır valla. Deməli bizim ansambldə fəaliyyət göstərib 95-96-cı ildə səhv eləmirəmsə ansambldan öz istəyi ilə ayrılmışdı. Və atam ona söz vermiş ki, sən dəstədən ayrılırsan, sənin oturduğun yerdə heç kəs oturmayacaq. Biz Sakit müəllimlə bu il görüşü, Sakit müəllimlə Ətay xanım bir ansambldə işləyirdilər. 5 ildir bir yerdə yəni çalışırdı Sakit müəllimlə. Yəni, bu il mən bunların ikisini de transfer elədim öz ansamblimə. Durun bir dakika. Bir dakika durun ya. Təkcə futbolçuları transfer eləmirlər. Musiqiçiləri de transfer eləmirlər. Orhan Hanım. Hacı. Bir dakika. Kardeşim sen bir dakika bura gəlir misin? Dur dur dur. Kardeş canlı ifa eləyir. Görürsən mi? Onun oturduğu yerdə mən oturdum şimdi. Nə oldu? İyi olacaq, iyi olacaq. Bir çal bakayım. Sən Sakit müəllimin ayaqqabısını giyinə bilərsən. Yo, ben seninkini giymişdim. Ben seninkini deyil giymişdim. Sakit mi? Nasıl senin yerin? Güzel değil mi? Ah canım benim. Ah canım benim. Çok güzel burnu var ama. Vurum alırım sana. Allah sana 85 ömür versin. İnşallah. Biraz düştü aşağı. Bilirsin, biraz düştü aşağı. Musiqiçilər belə deyir, hörmətli tamaşaçılar, bir başqa aləmdirlər. İnanın ki, hər dəfə canlı-canlı ifa üçün bizim studiyamıza gələn musiqiçilər, yəni təkcə paytaxtımızdan, Bakıdan gələn musiqiçilər demirəm. Onları biz tez-tez görürük, daha yaxından tanıyırıq. Amma Azərbaycanın rayonlarından gələn musiqiçilər o qədər səmimi insanlar olurlar. Burada belə deyir, 2 saat müddətində biraz da ondan artıq bir yerdə oluruq, artıq dostlaşırıq. Proqramdan sonra o qədər şəkil çəkdiririk, bir-birimizə telefon nömrəsi veririk. Canım zonasında çox muzikantlar var. Amma hep bunlarla insanlar var. Evet, ama bunlarla düşənə daha qanımız qaynıyor yani. Sən özlərinə çəkirlər. Ən çox da sən bir bu qədər onları sevdin, hə? Evet. Bəs bir çay gətirmədin, bir təklif eləmədin. Ya, benim... Yoldan gəlib insanlar, gecə səhərə qədər maşın sürürlər. Sizin dildə avtomat... desək, 4 dənə stəkanım var. Aha, hə. 30 tane adam gəlmiş buraya. Siz nə ilə gəldiniz? Poyzla mı gəldiniz? Qatarla mı gəldiniz? Otobüs nə ilə gəldilər? İki stəkan gəldi. Onlar kosmosla gəliblər, peyklə. Sizin işiniz, deyil mi? Onların işini görürsən, onları gətiriblər. Tamam, o zaman sırayla çay içəcəksiniz. Mütləq. Bir-bir gətirəcəm. Sən təki bizə o masallı limonu ilə bir çay gətir. Mənim ürəyim yanır, çay istəyirəm səhərsə. Sənin ürəyinə qurban olayım. Qız dönün. Tamam, mən bir baxayım. Bir gün, vallahi o məni elə vuracaq ki, mən burada yıxılacaq. Və əzizlərim, ümumiyyətlə bilirik ki, hər bir ölkə əgər bir peyki varsa, orbitdə bir peyki varsa, artıq belə deyək, maliyyə işlərində mütləq şəkildə ondan istifadə edirlər, iqtisadiyyatda mütləq şəkildə ondan istifadə edirlər. Artıq belə deyək, 2013-cü ildən üzü bugünə qədər orbitdə bir Azərbaycan peyki var. İki. İki ildir. İki il olacaq. Bu yaxınlarda, fevral ayında. Yox, hansı? İki peykimiz. Deməli, biri də 6-7 ay bundan əvvəl yaydan üzvəri. Artıq iki peykimiz var. Yararları nədir? Üstünlükləri nədir? Azərbaycanda hansı sahələr daha çox bu peykin səmada olmasında, orbitdə olmasında yararlanıblar? Deməli, bizim bəli. Birinci telekommunikasiya peki Azerspace 1 üzərindən televiziya və radio kanallarının aha. yayımında istifadə olunur. Həmçinin data xidmətlərinin göstərilməsində, demək, internet peki üzərinin internet rabitəsinin təşkilində bizim pekin tutumlarından istifadə olunur. Bu bizim sadəcə birinci pekimiz. Sadəcə ikinci təyinatına bəli. Görə isə yer səthinin məsafədən müşahidə peki olan Azersky bu aşağı orbitli peykdir. Yer səthində, yerin ətrafında bütün gün ərzində dövr eləyir və misiyası məlumatlar çatdırır. Bəli, şəkil çəkməkdən ibarətdir. Çox gözəl. Mənim üçün maraq
maraqlıdır, Aysel xanım. Deyirsiniz ki, yer üzərində bütün günü hərəkət edir və şəkilləri çəkir, ötürür. Xəritə çəkmədə, şəhər salmada, məsələn, Bakımız görürsünüz, günü-gündən gözəlləşir. Yeni prospektlər salınır, yeni körpülər salınır. Bakını bir ay bundan öncə gəlib görən bir xarici vətəndaş, gələn ay gələndə Bakını tanımır, deyir, yeni-yeni tikililər var, çox gözəlləşir. Ümumiyyətlə, ondan istifadə edirlər bu sahədə məhz? Təbii, şəhər salma, xəritə çəkmə, fövqəladə hallar zamanı, deyək, dəymiş zərərin qiymətləndirilməsində, eyni zamanda da ki, coğrafiyada istifadə oluna bilər, hansısa da ki, meşə örtüyünün və yaxud torpaq bitki örtüyünün müəyyən faiz nisbətini hesablamaqda. Məsəl üçün, yeni bir meşə sahəsi salmaq istəyirlər, ərazini götürmək üçün harada salınması daha yaxşıdır. Və yaxud da ki, məsələn, elementar olaraq Azərbaycanın ərazisində meşə örtüyü neçə faiz təşkil edir? Bunu hesablamaq üçün peykdən gələn görüntülərə ehtiyacı var həmin bu sahədə fəaliyyət göstərən. Yəni, bu dərəcədə sahəsi genişdir, bu dərəcədə geniş sahələrdə istifadə olunur. Dənizçilikdə də hətta. Belə deyək, bütün sahələrdə. Cəmiyyətimizin bütün əksər sahələrində. Deyək ki, yer səthinin məsafədən görüntüsünə ehtiyacı olan istənilən bir sahədə istifadə olunur. Çox gözəl, söhbətimizi davam edəcək. Aysel xanım, çox maraqlı söhbətlər var burada, hörmətli tamaşaçılarımız. Bu arada Elmi Tibb Mərkəzinin bir daha adını çəkmək istəyirəm, əzizlərim. Və diqqətinizə yetirmək istəyirəm ki, Elmi Tibb Mərkəzində, hörmətli xanımlarımız, siz hətta kosmetoloji xidmətdən də istifadə edə bilərsiniz. Fəxriyə xanıma müraciət edə bilərsiniz, əgər sizin üzünüzdə bir probleminiz varsa, ürəyinə şikayət edənlər isə yaxşı bir kardioloq axtarırlarsa, Aynişan xanım Hümmətova hər zaman sizi orada gözləyir. Elmi Tibb Mərkəzində hal-hazırda sizinlə bərabər ayrılırıq reklamlara. Sağlamlığınızı Elmiyyət Tibb Mərkəzində və burada çalışan yüksək ixtisaslı həkimlərə həval edə bilərsiniz. Laborator analizlər, ultrasəs müayinəsi, lor kabinet, stomatoloji şöbə, oftalmologiya, ginekologiya, fizioterapiya və Azərbaycanın ən tanınmış cərrahlarının fəaliyyət göstərdiyi ümumi cərrahiyyə şöbəsi. Bütün bu sadalanan şöbələr, mütəxəssis həkimlər və tibbdə istifadə olunan son tibbli aparatlar sizə yalnız sağlığınıza yenidən qovuşmağa kömək edəcək. Son gecemiz, acı günler yakında. Bir ömür böyle geçti, olamadık farkında. Bu gece son gecemiz, acı günler yakında. Olamadık farkında. Arkadaşlar.
edirik, təşəkkür edirik Xalid. Eşitdiyimə görə bu yaxınlarda Boradigah kənddir, qəsəbədir bilmirəm sizdə. Orada yaman bir el şənliyində fiğan eyləmisiniz. Yer göy bir-birinə dəyib. Nə məsələymiş? Vallahi biraz özümüzü tərifləyək də. Biz elə hara getiriksə belə olur. Mən səhərdən tərifləmişəm, az olub. İndi özü tərifləmək istəyir. O bölgənin, yəni el şənliklərində əsasən siz iştirak edirsiniz. Düzdürmü Sakit müəllim? Bir sizin ansamblınız o bölgənin el şənliklərində adladı, sanladı, düzdürmü? Həqiqətən düzdürüm. Görüm indi Xalit nə deyəcək. Xalit də görək. Bizdə əlbəttə bu ansamblin kökü olduğuna görə, yəni o vaxtdan bütün məclislərin el şənliklərində hamısında rəhmətli atam olub. Ondan sonra da biz bu işi ələ aldıqdan sonra, demək olar ki, bizdə ən çox, ən gözəl toylar, yəni əsas masallı Lənkəran arası və Lənkəran masallı, yəni bu zonalarda olur da daha gözəl toylar. Onlarda da, yəni demək olar ki, çoxlu, belə deyək də, el dilində isə bərkədən məclislərdə, çoxunda biz oluruq əlbəttə ki. Çox gözəl. Deyin görüm siz tərəfin, siz tərəfdən deyilə biz tərəfdir, oranın ən gözəl el şənliyinin bir adətini. Ətay xanım, deyə bilərsiniz, yadınıza nə düşür? Fərqli, Azərbaycanın digər bölgələrə fərqli. Ayaqdan fikirləşirəm, yadıma bir şey düşmür. Heç yadınıza bir şey düşmür. İnşallah yaxında Ətay xanımı evləndirəcək biz. Ondan sonra görək də nə yadınlar lazım. Şaban, qız getdi, Şaban, xəbərin olmadı. Qız nişanlıymış. Ona görə toylardan xəbəri yoxdur. Hələ toylardan ona görə. Ən gözəl el adətiniz nədir? Fərqli, fərqli. Başqa yerdə keçirilmir o adət, amma məhz elə cənub bölgəmizdə, masallıda o adət keçirilir. Bizdə məsəl üçün toyda belə bir adət qalıb indi, yəni çox adətənlər sıradan çıxıb da. Çox nahaq. Yox, yəni belə deyək də, müasiri biraz bizə yaralı yerimizə toxunur. Əlbəttə biraz tez gəlib. Masallı müasirlik tez gəlib, hə? Elədir. Məsələn, bizdə toyun axırında vağzalı ilə bəyoğlan durur, bütün məclisi gəzir, pul yığır. Bəy tərifi. Bəy tərifi. Amma əvvəl o başqa cürürdü. Yəni təriflə çağırırdın, filan kəs gəlib xələt versin. Əmisi gəlsin, dayısı gəlsin, anası gəlsin. Yaxşı da pul yığılır da. Onda bizə xeyri var idi da, Nurhan xanım. Onda bizə xeyri var idi onun tərifdə. İndi onu ləğv eləyiblər, bəy oğlan hamısını özü yığır. Fikir verir. Fikir verir. Yarı-yarı sonra bölmür sizlə. Belə şey olur. Köhnə adətə qayıtmaq lazımdır. Əziz masallılar, köhnə adət daha yaxşıdır. Burdan hamıya deyir, o adətə qayıtmaq lazımdır. Və hörmətli tamaşaçılarımız, biraz öncə bizim Aysel xanımımız söylədi ki, ümumiyyətlə bizim Azərbaycanın peykinin orbitdə olmasının cəmiyyətimiz üçün bir neçə sahədə xeyirləri var və bu xeyirlərini də artıq biz görürük. Mən istəyərdim ki, o sahələri siz bir daha söyləyəsiniz. Ya istəyirsiniz, İslam əmim, siz söyləyəsiniz. Məsələn, çox maraqlı söylədi ki, fövqəladə hallar üçün də bu peykimizin çox əhəmiyyəti var. Necə? Əhəmiyyəti necədir? Açıqlamanızı istəyirəm. Azərskay peyki fövqəladə hallar zamanı hər hansısa bir ərazidə hər hansısa bir zəlzələdir və yaxud su daşqınıdır və yaxud hansısa bir hadisə baş verərsə, gözlənilməz halda o peyk üzərimizdən uçduğu zaman həmin ərazinin şəklini çəkmək qabiliyyətinə malikdir və dərhal həmin infrastruktur əgər dağılıbsa, ora getmək mümkün deyilsə, heç cür çatdırılmaq özünü mümkün deyilsə və peyk həmin hündürlükdən şəkil çəkir və yerə endirməklə həmin ilkin olaraq qiymətləndirilmə gedir, dəymiş ziyan nə qədərdir, xilas edici işlərin aparılması üçün, planlaşdırılması üçün şəkil üzərində planlaşdırılma gedə bilər və hardan, hansı əraziyə, hardan yaxınlaşmağa, harda helikopterlər lazımsa helikopterlə göndərmək və digər məsələlər. Və yaxud da hansı ərazidə gəlir insanlar qalıbsa, ola bilər ki, daşqın zamanı hansısa bir kənddə bir neçə ev tamamilə orada suyun içərisində qalsın. Çox gözəldir, bilirsiniz, mən belə başa düşürəm ki, belə anlayıram ki, ümumiyyətlə, bu bizim Azərbaycanımızın orbitdə olan peyki haqqında biz hər zaman mediyada, qəzetlərdə, jurnallarda, elə televiziyalarda da olan bütün xəbərləri izləyirik və artıq insan başa düşür ki, bunun nə qədər bizə önəmi var, nə qədər önəmi var. Dənizdə, məsələn, bir nəsə hadisə olanda, onu necə xəbər verirlər? İstənilən halda dənizdə, quruda olan fövqəladə hadisə və yaxud da ki, təbii fəlakət, bu, yəni, eyni kateqoriyadan olan hadisədir və İslam da düzgün vurguladı ki, peyk gün ərzində müxtəlif nöqtələr üzərindən bir neçə dəfə uçur, bəli, öz orbitə ətrafında uçur və bu zaman yer fırlandığına görə artıq yer kürəsinin şəklini bir neçə nöqtələr, bilmək olar ki, bütün gün ərzində bütün 100% ərazisinin şəklini çəkə bilir. Demək, bu dayanmadan işləyir, belə deyək, 24 saat iş var sizdə, iş rejimi belədir mi? Bəli, 24-7.
Mühəndislər də 24 saatmi işləyir? Bəli, 5 gün işdir, qalan 2 gün isə telefon xəttində daim on-kol rejimdə işləyirlər. Yəni, əgər hər hansı bir manevra və yaxud hər hansı bir fövqəladə vəziyyət elan olunarsa, həmin an mühəndis əsas yerüstü mərkəzi stansiyaya gəlir və yaxud telefon vasitəsilə operatorlara dəstək göstərir. Xəbər verir. Bəli, dəstək göstərir. Birinci belə deyək də, o son siqnalını verənsiz siz birinci. Xəbərdarlıq edirsinizsə, hansı məkanda nə var? Çox maraqlı işiniz var. Mənim üçün çox maraqlı gəldi sizin işiniz. Eləcə də müğənnilərin işi çox maraqlıdır. Bilirsiniz, el şənliklərinə getmək, saatlarla insanların qarşısında çıxış eləmək, belə deyək, əgər bir məclisdə olursansa, indi siz məclislərdə çox olmuşsunuz. Mən həmişə bilirəm ki, sizin işiniz çox ağırdır. İnsanlar deyirlər ki, müğənnidir, necə yaxşı yaşayır, necə onu yaxşı görünür, necə əhval-ruhiyyəsi yüksəkdir. Əslində, belə deyil, əziz tamaşaçılarımız. Bilirsiniz, bir məclisdə 300-500 adam varsa, insan varsa, hərə bir xarakterlə gəlir, hərə bir əhval-ruhiyyə ilə gəlir və müğənniyə də dərd orasındadır ki, hərə bir sifariş verir, gəl indi bu insanların hamısını gülər üzlə yola sal, sifarişlərini qəbul elə. İndi biz də sizə bir sifariş versək, bir mahnı sifarişi olarmı? Olarmı bir mahnı ifa eləyəsiniz? Əlbəttə. Çaylarımız da gəldi. 500-600 nəfərin sifarişini yerinə yetirir. Sizin sifarişiniz olar ki, eləyəm. Sifariş bizdən gəldi, səhər çağının əməkdaşlarından. Ürəyinizdən keçən bir mahnını hal-hazırda istəyərdim ifa eləyəsiniz. Nuran hanım. Bəli. Bax, limonu kəsmədim, nədən? Niyə? Çünki bunu iynəyəcəklər, çay içəcəklər. O niyə elə? Çünki az gətirdilər, yetişməyəcək, içəridə nə qədər adam var. Başa düşmürəm, o rekvizit deyil orada, o həqiqi limondur. Ya qarda, qurban olum sənə, ya bizdə də arxada orada çalışanlar var, hərəsinə bir tanə versək bizə qalmayacaq. Onun üçün də bir-bir böylə, iynə qardaşım, iynə. Allahım, Allahım, bu da. Amma mən sizdən bir mahnı istədim. Yəni, tələfə görürəm, sakinəm, sifarişim yerinə yetirilmir, bu nədir belə? Mən toy yiyəsiyəm burada. Bir gözəl ifa, canlı. Buyurun. Ay saçı vurma, uzakta durma. Ay saçı vurma. Sifarişimi deyəsən daha ürəklə oxudu, hə? İslam müəllim, nə deyirsiniz? Bu mahnını daha şövqlə ifa elədi. El şənliyinin adı gələn kimi. Nə oldu? Masalıdan zəng edirlər. Masalıdan Sadıq qardaşımızı istəyirlər. Alo. Masalıdan zəng edirlər. Mikrofonu zəhmət olmasa ver. Zənglər. Eşidirik. Mikrofonu ver zəhmət olmasa. Yox, Masalıdan bağlanıblar. Gör Masalıdan nə deyir. Bankdan zəng vuruldu. Eşidirik. Bu.
Ay sakinlerim. Bilmirsiniz ki Şabanlı zarafatlardı. Zarafatına mıydı zavallım? Evet, telefon zənglərimize zəng edə bilərlər. Mənim üçün maraqlıdır. Siz necə baxırsınız bu zəngə, bu bağlantıya? Nəsə özel bir şeydi. Kardeşim, kosmosdan bir şey edin de bu da çalışsın ya. Bilmirəm, olur mu öyle bir şey? Kosmosdan mı zəng oldu? Hardan mı zəng oldu? Ah canım benim, Allah ömür versin. Yaxşı, sen Ətayə xanım mı səhərdən? Yo, Ətayə hanıma etaat ettim. Sonradan boşa keçdi. Sən xəbərin varmış ki, kız nişanlıymış. Olsun. Alladı var sənə. Ben de onun yaşında evlenseydim, onun yaşta kızım vardı şimdi canım. Yok, nişanlı değilim. Görsün, kızın adına söz çıkarttım burada. Nişanlı değilim. Gelsin nişanlı. Nişanlı olmaz sonra. Ben səhvimi boynuma götürürüm. Hürmetli tamaşaçılarımız, kızımız nişanlı değil. Ətayə xanım, reklamlar pullandı. Bir dakika durun ya, bir dakika durun ya. Burası evlenme programı mı? Ne mi ya? Bugün seher çırağıdınlar ya. Kurban olayım size ya. Hadi mahnılarını oku kız. Allah. Əzizlərim, əslində bu telefon bağlantısından danışdıq. Siz de biraz önce söylədiniz ki, internet üstündən də üstünlükləri var. Yəni bizim peykimizin olmağına. Nədir üstünlükləri? Peykimiz havada olduqdan sonra internet sahəsində bizim o müsbət üstünlüklərimiz nədə oldu? Keyfiyyətdə mi oldu? Nədə oldu? Yəni tamaşaçılar üçün bu çox maraqlıdır. Deyək ki, peyk üzərindən internet rabitəsinin üstünlüyü ondan ibarətdir ki, bu heç bir yerüstü sistemə bağlı deyil. Hazırda tutaq ki, yerüstü sistemlər vasitəsilə internet ötürülən zaman bunun deyək ki, mənfi tərəfi ondan ibarətdir ki, hər hansı bir təbii fəlakət baş verərsə, yerüstü sistemlərə ziyan dəyərsə, bu zaman, bu zaman rabitə kəsilir. Lakin internet üzərindən təşkil olunan rabitənin üstünlüyü ondan ibarətdir ki, heç bir yerüstü sistemlərə bağlılığı yoxdur. Tutaq ki, hər hansı bir əlçatmaz dağın zirvəsində yerləşən bir kənddir və yaxud da ki, xınalıqdır və yaxud da ki, dənizin ortasında yerləşmiş platformadır, neft daşlarıdır və yaxud hərəkət eləyən hansı bir tankerdir. Həmin bu əlçatmaz məntəqələrlə rabitənin, internet rabitəsinin təşkili və yaxud mobil rabitənin bu zaman peyk üzərindən təşkil olunur. Və daha keyfiyyətlidir. Demək olar ki, daha keyfiyyətlidir. Nə deyərdiniz bu barədə, İslam müəllim? Üstünlüklərimiz nədə oldu? Demək, telekomunikasiya peyki üzərində olan üstünlüklərimiz Aysənin dediyi kimi idi. Mən daha çox o Azərskay peykim, yer müşahidəsi peykinin prioritet istiqamətlərindən biri olan Azərbaycan Respublikasının müdafiəsi və təhlükəsizliyi baxımından bir tətbiq sahələri. Bizim ikinci havaya, demək, orbit olan ikinci peyki Azərskay. Bəli, Azərskay peyki. Bildiyiniz kimi, əzəli torpağımız olan Qarabağ düşmən tapdağı altındadır və bu istiqamət, yəni bu prioritet bir istiqamətlərimizdən biridir ki, oradakı o hadisələr, baş verən hadisələri haqqında məlumatımız olsun. İzləyir. Bəli, izləmək. Daim izləyir. Bəli, izləmə prinsipinə əsaslanaraq biz yeri müşahidə peykini istifadə etməklə orada olan demək, ərazilərin şəkillərini indiyə qədər mümkün olmayan cədliklə, tezliklə ən yeni görüntüləri əldə etmək qabiliyyətinə malikik. Çox gözəl. Məsələn, hal-hazırda Dağlıq Qarabağ ərazisində olan bizim faydalı qazıntılarımızdan istifadə olunur. Bəli. Yəni, bunu bütün dünya ictimaiyyəti bilir ki, ermənilər bu faydalı qazıntılardan istifadə edirlər. Bizim gümüş yataqlarımızda, mis yataqlarımızda. Bütün bunların da yəqin şəkilləri çəkilir, ötürülür və hesablanır ki, nə qədər istifadə olunur. Bəli, mümkündür belə bir şey və edilməsi tətbiq sahələrindən biridir ki, ətraf, demək, təbii resursların, təbii sərvətlərin hesablanması, talan olunmasının hesablanması və demək, Azərbaycana o informasiyanın çatdırılmasıdır. Bu peyk üzərindən, Azərskay peyk üzərindən. Demək, Azərbaycana vurulan ziyanın, zərərin ölçülməsi üçün istifadə olunur. Çox yaxşıdır bu, hörmətli tamaşaçılar. Mənim üçün maraqlıdır ki, ümumiyyətlə, Dağlıq Qarabağ ərazisində bizim çoxlu sayda tarixi abidələrimiz vardı və dağıdılan tarixi abidələrimiz var. Yəqin ki, onların da siyahısı bu peyk vasitəsilə tutulur, əgər şəkilləri çəkilirsə, ötürülürmü yerə? Bəli. Məsəl üçün, tarix institutlarına, lakin bu xidmətdən yararlanmaq, hər bu tətbiq sahələrinin deyək ki, dair məsuliyyət daşıyan qurumlara aiddir. Artıq onlara qalıb ki, deyək ki, artıq bu xidmətləri, bu görüntüləri Azərkosmosdan alsınlar istifadə və artıq öz işlərində istifadə eləsinlər. Yaxşı qeyd elədiniz ki, məsələn, tarixi turizm bizim tətbiq sahələrimizdən, ta ki, Azərskanın tətbiq sahələrindən biridir. Tarixi abidələrin qeydiyyatı alınması, eyni zamanda yaşayış məntəqələridir, bəli. Rekreasiya əhəmiyyəti daşıyan
obyektlərin monitoringi, qeydiyyata alınması ki, artıq biz tək Azərbaycanda da bu xidməti göstərən bir qurum var. Pek təsvirləri deyək ki, çəkən və bu xidmətləri göstərən. Artıq bu qurumların öhdəsinə düşür ki, bu xidmətləri bizdən alsınlar və istifadə eləsinlər. İstifadə edirlərmi? Bu xidmət bizdə yenidir. Dekabr ayının ikisində Azərkosmos, Azərsky P2-nin idarəçiliyini öz üzərinə götürübdür. Artıq yeni yaranan bir sahədir. Çox gözəl. Mən inanıram ki, bu sahədən ola bilməz ki, istifadə eləməsinlər. Çünki belə deyək, o kosmosda olduğuna görə deyirik, bu xəbərlər elə bil ki, göydən düşmə xəbərlərdir. Necə bundan istifadə eləməyəsən? Çox gözəl. Çox gözəl və mən hal-hazırda istəyərdim ki, Xalid, siz bizim, mən belə deyirəm, Sakit müəllim və Xaqani müəllimin adlarını çəkdim. Amma mən istəyərdim ki, siz ansamblınızın üzvlərini bir təqdim eləyərdiniz. Bizim çox gözəl musiqiçilərimiz, Masallıdan təşrif buyuran musiqiçilərimiz. Əlbəttə, bu tərəfdən başlayaq. Aha. Saz ifaçısı Nurlan, Nəfəs Sayatı Xəqani, Sakit Məllim, İlham, Tali, Elvin. Qoşa Nağarada, Tali. Tali, Nağarada, Elvin, zərb alətlərində Zamiq və bu başda bir dənə də İlham. Aha. O tərəfdə İlhamla başlayıb, bu tərəfdə İlhamla qutardı. İki İlhamınız var. Mənim üçün maraqlıdır. Mehribançılıq varmı bu ansamblda? Yəni, bax, uzun bir yol gəlmişsiniz, qət eləmişsiniz, bütün gecəni yol gəlmişsiniz. Yolda deyir, tanınır da insan bir-birini. Biz bir nəfər yaxınçılardır. Bizim əvvəldə orada Rahid babamız da var. Operator, ses operatoru. Rahid. Rahid də var. Hər müzikant, qurban olayım sana, toy başlayanda çox mehriban olurlar. Amma toy bitti mi? Pul bölünmə. Allahım, o pulun, paranın bölünmə yeri var ya. İndi sən adamların burada deyir, niyə mətbəxini açıb tökürsən? Mətbəxini açıb tökmürəm. Qurbanım, açığını deyirəm. Bax, baxın, sonrasında. Doğru mu dedim yoxsa yox? Bax, bax, doğru mu dedim yoxsa yox? Çıxmayacaq, çünki haqlıyam. Haqlıyam. Ətəyi xan, doğru deyirlər. Bizim ansamblda belə bir şey yoxdur. Ya, yetər ya, bizdə belədir. Hər yerdə elədir. Deyə, bizdə elə deyil də. Kamil kimdir ya? Deyir ki, hər yerə Şamil. Mən hər şey ansamblın böyüklüyündən asılıdır. Səni mən gerək aparar bir Azərbaycan dili müəlliminin yanına əməli başlı dərs keçirsənə, buyur. Bilsin Nuran xanım, yəni hər nə qədər desək də, əlbəttə hər bir ansamblda olur da, yəni ümumiyyətlə kollektiv işində biraz problemlər yarana bilir. Amma mən doğrudan açılıqla deyirəm ki, tam səmimiyyətimlə deyirəm ki, bəlkə də yəni ümumilikdə danışmıram, amma cənub bölgəsində tam səmimiliklə deyirəm. Mənim ansamblim kimi mehribanı yoxdur yəqin ki. Çünki mən bugünkü nə qədər böyük kiçili var ansamblidə əlbəttə ki. O tərzdə o vaxtdan necə qoyulubsa, o böyüyümüzün qoyduğu adət ənənə nə idisə, elə də gedir, yəni böyüyə böyük kimi, kiçiyə kiçiyə kimi hörmət qoyulur və hamı öz yerini bilir, hamı öz işin məsuliyyətli şəkildə yerinə getirir. Və hələ ki bir problemimiz yoxdur. Və o Şamil kimdir? O bayaqdan Şamil deyir ya. Şamil. Əslində bizim adət ənənələrimizin qorunması məsələ Azərbaycanlı rayonlarında kəndlərində özünü biruzə verir. Daha sonra oradan gəlir paytaxtdan şəhər mədəniyyətinə sirayət edir. Hər zaman belə olsun, hər zaman bax belə gözəl səsinizi eşidək. Bu arada hörmətli tamaşaçılarımız, biz sizinlə bərabər Azərbaycanda və xaricdə baş verən ən son yeniliklərdən xəbər tutmaq üçün ayrılırıq Səda İnformasiya xidmətinə. Sağlamlığınızı Əliyyət Tibb Mərkəzində və burada çalışan yüksək ixtisaslı həkimlərə həvalə edə bilərsiniz. Laborator analizlər, ultrasəs müayinəsi, lor kabinet, stomatoloji şöbə, oftalmologiya, ginekologiya, fizioterapiya və Azərbaycanın ən tanınmış cərrahlarının fəaliyyət göstərdiyi ümumi cərrahiyyə şöbəsi. Bütün bu sadalanan şöbələr, mütəxəssis həkimlər və tibbdə istifadə olunan son tibbi aparatlar sizə yalnız sağlığınıza yenidən qovuşmağa kömək edəcək. Thank you.
sevgi aşırdaşı. Dil susan da göz danışır. Bu toy size çok yaraşır. Yedirsiniz sevgi yolu. Bugün sevgi aşık daşır. Ah dil susan da göz danışır. Bu toy size çok yaraşır. Gelirsiniz sevgi yolu. Bu bir dünya, bu bir alem. Ne bir keder var, ne bir gam. Sevin her an bele mühkem. Bu hayattan lezzet alın. İkiniz de aşıksınız. Aklınıza sadıksınız. Hoşbeklik layıksınız. Hakta düşünürsünüz. Nece hoşbeht görünürsünüz. Ömür boyu o cür kalın. Sevindirip sevinirsiniz. Sevgi hakta düşünürsünüz. Nece hoşbeht görünürsünüz. Ömür boyu o cür kalın. Gittedir meleylerde, yağışlarda, güneylerde. Bu sevgiyle üreylerde. Hoşbeklik'e layıksınız. Hoşbeht olun, hoşbeht olun. Şaban, gördün mü güzel okudular? Kız seninle yaman güle güle danışırdı ama sonunda onun elinden tuttu. Sənə acıq da verdi. Sən bana söylə ya, qara kəmər dedilər bu qıza. Qız, hörmətli tamaşaçılarımız, qız deyirik bayaqdan. Ətayə xanım karate üzrə qara kəmər imiş. Ah, axır ki, kəmərlərin sonu da müğənni oluyor. Axır ki, axır ki. Mən çox sevindim. Qara kəmər, özü də karate. Onun üçün qara paltar geyindi, değil mi? Ehtiyatlı ol, qardaşım. Dünyadan qara kəmər ustası. Sən hər dəfə gələcək idmançılara burada zarafatlaşırsan, sonra sənin üçün betər olursa, hər gün gözü göy gəlirsən, indi işin olmasın xanımla, proqramdan sonra bitər eləyərsən. Və bu arada hörmətli tamaşaçılarımız, mən nəmuniyyətlə Eyşən müəllimi təqdim etmək istəyirəm, dəvət etmək istəyirəm bura. Gəlsin sabah.
sabah-sabah bizim xanımlarımıza ayrı-ayrı durumlar haqqında məlumatlar verəcək. Xoş gəldiniz Elşən müəllim. Bir şey deyim mi? Hə, deyim. Bak, şimdi yine onu açacak. İçindən bir konfet çıxacaq. Bu da Şaban sənin deyəcək. Neynəsin? Ya qardaşım, alışdım artıq ben buna ya. Alışdım artıq. Neynəsin? Neynəsin? Konfet çıxdı, değil mi? Nə? Şey oldu. Çıxmadı mı? Heç hayatında sinemaya yetdin mi? Yo. Değil mi? Gitmedim. Gitmedim. O zaman gidersin. Kampet çıkmadı ya. Park sinema bileti iki nefendi. Gidersen. Ya ikimiz. Qara kəmərlə, qara kəmərlə. Götürsən Ətayə xanımı gedirsən. Tamam. Götürsən Ətayə xanımı gedirsən və hörmətli xanımlarımız. Siz bilirsiniz ki, aerobut rumbalar Azərbaycana gələndən bizim xanımlarımızın belə deyək, işi tamamilə yüngülləşib. Çünki xanımlarımız daha çox özlərinə vaxt tapıb. Sərf eləyirlər, çünki onların evini kim təmizləyir, Elşən müəllim? Aerobot rumba. Əziz xanımlar, 2010-cu ildən Azərbaycan bazarında uğurla fəaliyyət göstərən aerobot şirkətinin nümayəndəliyi. Bax, bu robotları sizə sevə-sevə təqdim edir. Bax, gördünüz, bax, bu tumları da, bax, bu robot bir göz qırpınında bir anda yığışdırdı. Heç 10 saniyə keçmədi təmizlədi. Bəli, bu robot üçün heç bir maniyə yoxdur, heç bir maniyə buna əngəlləyə bilməz. Heç bir yerdə ilişib qalmır künclərdə, heç bir yerdə. Və sinifindəki robotların ən üstünüdür. Gördünüz, götürdü. Demək olar ki, bu robotlar, istərsəniz proqramlayıb, siz evinizin bir küncündə qoyursunuz və evdə yoxsunuz. Robot avtomatik olaraq hər gün işə düşür sizin istədiyiniz vaxtda. Mənzillərin hər bir otağında 20-25 dəqiqə işləyərək təmizliyə əmin olduğundan sonra digər otağa keçir. Bildiyiniz kimi onun altında optik və akustik cihazlar var. Həm o toz, zibil və allergenləri görür. Biz gözlə görə bildiyimizi o optik cihaz dəfələrlə böyüdür və o dərindən görür və dərindən yığışdırma edir. Xalçanın dərinliyinə o qədər nüfuz edir ki, hətta xalçaların altında heç bir toz və allergendən əsər əlamət qalmır. Elşən, mən bunların artıq özüm şahidiyəm. Çünki mən artıq aerobot rumbadan neçə müddət istifadə edirəm. İnanın ki, bizim evimizə kim gəlir, içəri girən kimi deyir ki, evin ətri, havası, qoxusu dəyişir. Bəli, bəli. Çünki qətiyyən toz yoxdur. Bax, mən sizə deyim ki, bax, bu robot işlədiyi evdə sanki dəniz qırağında təmiz hava var bu evdə. Çünki toz yoxdur. Allergensiz evdə çox gözəl, rahat uyumaq olur. Əzizlərim, bəzilərinizin bronxlarında problem var. Bəzilərinizin göz dibi əməliyyatları etmişsiniz. Bəzilərinizin dizlərində problem var. Əyilib xalçalardan saçları toplamaq bir problemdir. Xanımların böyük bir dərdi. Və bundan bütün əziyyətdən qurtulmaq istəyirsiniz və dərmana əlavə pul xərcləmək istəmirsinizsə, o zaman aerobot rumbalar. Bir aerobot rumba yetər. Rumba sizin ki, bütün bu problemlərinizi həll edəcək. Hündürlükdən düşmür istəyirsiniz. Hündür yerlərdə qoyun, dolabların üstünü yığışdırsın, bütün siqnal verib dayanacaq, götürəcəksiniz. Elşən müəllim, mən çox istəyərdim ki, siz aerobot Bravo haqqında da xanımlarımıza məlumat verəsiniz. Çünki o da çox önəmlidir döşəmələrin silinməsi üçün. Aerobot Bravo əziz xanımlar, gəlsin. Bildiyiniz kimi, bu evinizi tam rumba yığışdırıb qutardıqdan sonra sizin bir delikat yığışdırmaya da ehtiyacınız olur. Və o da ondan ibarətdir ki, siz pol taxtası ilə evi silməli olursunuz. Yenə də bunun üçün bəzilərinizin təzyiqi var. Ümumiyyətlə, bu robotları siz yəni, hər gün evi yığışdırmaq üçün istifadə edə bilərsiniz. Çünki onlar avtomatik işləyir. Amma belə normal halda yəni, heç birimizin həvəsimiz yoxdur hər gün 2 saat yığışdırma etməyə. Qətiyyən. Bəli, bax, bu robotun ön tərəfində bir qəşəng bir panel var. Bəli. Bax, robotlarımız hamısı gördüyü kimi simpatik, gözəl miniatür dizaynı var. Amma Bravo-nun qətiyyən səsi yoxdur. Bəli, yəni, evdə bəli. Siz rahat-rahat bu konteyner 170 qram su tutur və istədiyiniz təmizləyici, mikrobları məhv edən mayələri, o cümlədən bizim özümüzdə də yəni, bu cür mayə var ki, bütün mikrobları məhv edir, xeyirli mikrobları daha da canlandırır, insanlar üçün faydalı olan həmin enzimdən istifadə edə bilərsiniz və konteynerdəki su mikrofibrin üzərinə damcılayır, damcı-damcı nəmlik yaradır və o nəmliklə də Bravo sizin evinizi çox tamamilə gözəl silir, döşələri silir. Bunun adı möcüzədir, Şaban, bax, möcüzə. Bunun adını ilk gəlişində Nurali xanım qoydu, bax bu adı. Elə doğrudan da xanımlar bizə telefon açdığı zaman, bax, indi onu əslində görüntüyəcəklər sizin üçün. Bax, pəncərədə işləyir, əziz xanımlar, baxın, görün nə gözəl işləyir. Artıq bizim, yəni ki, görmək, deyil, 100 dəfə deməkdənsə bir dəfə görmək yaxşıdır. Bax, siz görürsünüz, mən qalxır pəncərənin yuxarı hissəsinə ilk putla, ilk komanda verdiyimiz zaman və yuxarı hissədən başlayır silə-silə, sağa-sola və ardıcıl olaraq aşağı düşür və aşağı düşdüyü zaman tam siqnal verir. O zaman siz götürürsünüz.
Bax bu nasatkanı üzükləri dəyişirsiniz. Üzükləri dəyişirsiniz və başqasını qoyursunuz. Camsil də vurursunuz. Pəncərənizi parıl yapır. Yəni bax bunlardan siz evlərinizin güzgüsünü təmizləmək üçün istifadə edə bilərsiniz. Vanna otağında kafellərin yəni təmizləyə bilərsiniz. Bax çox gözəl cihazdır. Bu da bax bildiyiniz kimi bu robotlar insanların təhlükəsizliyini, ümumiyyətlə robotların məqsədi odur ki, insanın üçün təhlükəli olan yerlərdən onları əvəz etsin. Bax bu da o həmin təhlükəli yerlərdən işlərdən biridir ki, hündür mərtəbəli evlərdə silmək məsələsi bəzən insanların yıxılmasına, insan itkisinə də səbəb olub. Bax bir şeylərdən bu robotu əldə etməklə bir problemdən də qurtulmuş olursunuz çox və evdə bir də nəzərə alsaq ya, hər dəfə biz insanlar dəvət eləyib oranı təmizlətdirdiyimiz zaman həm özümüz həyəcan keçiririk, eyni zamanda pul məsrəfi də edirik. Bəli, biz siz bunu istifadə edirsiniz və o məsrəflərdən də azad olursunuz. Bunun da elə bir işıq sərfiyyatı yoxdur. Bu da yəni iqtisadi cəhətdən səmərəlidir və ən həmişə ən gözəl odur ki, sizin robotların işıq sərfiyyatı yoxdur. Bəli, məsələ budur. Bəli. Əziz xanımlar, sizin hər birinizi dəvət edirəm. Bax, bu gördüyünüz xalça da Məşədi Ərdəhal xalçasıdır. Bax, bizim xalça bölməsində satılır. 3000 ilməsi var. Və bax, bunları da siz gəlib bizdən kreditlə də, yolu ilə də əldə edə bilərsiniz. Və inanın ki, o qədər gözəl bir xalçadır ki, hətta üzərində toz belə olsa, ayaqqabı ilə üzərindən keçirək belə, süni ipəkdir. Bir dəfə rumba üzərindən keçməklə heç bir ləkədən əsər əlamət yoxdur. Təşəkkür edirik. Gəlin, buyurun, müştəriniz olun, məmnun qalın. Xanımlarımızın əksəriyyəti müştəriniz, digərlər də gələcək. Təşəkkürümüzü bildiririk sizə və bu arada hörmətli tamaşaçılarımız, bizim video çarxlarımız var. Gəl tamaşaçılarla onu izləyək, daha sonra davam edərik. Hörmətli tamaşaçılarımız, gəlin birlikdə biz video çarxlarımızı izləyək, daha sonra yeni səhər çağında görüşürük. Sağlamlığınızı Əliyyət Tibb Mərkəzində və burada çalışan yüksək ixtisaslı həkimlərə həvalə edə bilərsiniz. Laborator analizlər, ultrasəs müayinəsi, lor kabinet, stomatoloji şöbə, oftalmologiya, ginekologiya, fizioterapiya və Azərbaycanın ən tanınmış cərrahlarının fəaliyyət göstərdiyi ümumi cərrahiyyə şöbəsi. Bütün bu sadalanan şöbələr, mütəxəssis həkimlər və tibbdə istifadə olunan son tibbi aparatlar sizə yalnız sağlığınıza yenidən qovuşmağa kömək edəcək. Toz və allergenlər bizi əhatə edir. Evimizi hər gün yığışdırmaq istərdik. Gündəlik işimizin çoxluğundan bu asan deyil. Elə isə əmr edin, bunu sizin əvəzinizə iRobot 800 seriyası etsin. Bizim standart robotumuz daha da mükəmməl oldu. Yeni effektiv yığışdırma sisteminə malik olan Rumba 800 seriyasını təqdim edirik. Yığışdırmanın keyfiyyətini maksimum çoxaltmaq üçün güclü hava axını və sovurma sistemini tətbiq etdik. Rumba 800 5 dəfə daha güclüdür. Yun fırça, rezin fırça ilə əvəz olunmuşdur. Bu da daha çox tük və allergenləri toplamağa imkan yaradır. Rumba allergiyə həssas olan və ev heyvanları saxlayanlar üçün əvəz olunmazdır. Siz evdə olmadıqda belə evinizi hər gün yığışdırır və təmizliyi təmin edir. Bir toxunuşla işə düşür, işini bitirdikdən sonra bazaya dönür. Davam edirik, hörmətli tamaşaçılarımız. Şaban, bilirsən də bizim proqramımızın bu məqamında biz hara bağlanırıq? Evet. Hara bağlanırıq? Yeməyə. Nahardan əvvəlin studiyasına görə Səidə xanım gəlibmi, gəlməyibmi? Səidə xanım, eşidirsiniz bizi? Bəli, sabahınız xeyir olsun. Eşidirəm, sizi salamlayıram, qonaqlarınızı salamlayıram və bilmirəm nə baş vermişdirsə sizin belə deyə səhər çağının studiyasında. Aha. Mən içəri girəndə gördüm ki, uşaqlar sözün həqiqi mənasında uğunub gediblər gülməkdən, amma çox təəssüf ki, qaçırdım nə idisə. Nəymiş görəsən, nəymiş? Yəqin Şabanın zarafatlarını eşidiblər ona görə. Yox, bugün mənim qohumlarım gəlmiş bura, qohumlarım. Bütün əmsi oğlanları buradadır studiyamızda. Təbrik edirəm, göz aydınlığı verirəm sənə. Allah ömür versin, Allah sana da can sağlığı versin. Təşəkkür edirəm. Səidə xanım, mövzunuz nədir? Bugün maraqlı bir mövzumuz var və bugünlərin bizim maraqlı qonağımız da var. Elə qonağımızın adına uyğunlaşdırmışıq mövzunu. Ona görə də hələ ki açıqlamaq istəmirəm. Mütləq bizim tamaşaçılarımız bizi izləsinlər. Bəli, bugün həm də bircə onu anons eləmək istəyirəm ki, bugün çox gözəl təamlar hazırlayacaq. Biz nahardan əvvəlin studiyasında tamaşaçılar ekranı qətiyyən dəyişməsinlər, lider televiziyasını izləsinlər. Çünki bizim də çox maraqlı və fərqli verilişimiz olacaq. Bunu tamaşaçılar özləri çox görəcəklər gözəl, ki, bugün nə təqdim eləyəcəyik onlara. Artıq 3 gündür deyirik, gedəcəyik. Gələn həftə mütləq gedəcəyik. Artıq 5-ci gündür. Artıq bizə dəvətnamə yazıb qızılı hərflərlə. Səidə xanım, uğurlu olsun. Təşəkkür. Bilirəm ki, proqramımız gözəl olacaq. Və mən son olaraq, İslam müəllim, sizə sual vermək istəyirəm. Ümumiyyətlə, bugün yeniyetmələrin, deyək ki, o riyaziyyata, fizikaya, kimyaya həvəsi olan, daha yaxşı
yaxşı oxuyan, çünki müəyyən müsabiqələrə gedən belə deyək yeni yetmələr var ki, çox yaxşı uğurlar əldə edirlər. Onların həvəsi var mı bu sahəyə gəlməyə? Bəli, həvəs çoxdur, amma birinci məsləhətlərim olardı gənc yeni yetmələrə ki, ilk olaraq birinci amil olur ki, məktəbdən başlayaraq ta ki universiteti bitirənə dək öz dərslərini yaxşı oxusunlar və istədikləri sahənin mütəxəssisi olsunlar. Və bu, bildiyiniz kimi, kosmik sahə çox dəqiqliyi tələb edən bir sahədir və burada bəli, olduğun mütəxəssis olduğun sahəni yaxşı bilməlisən. Və ikinci bir amil isə işlədiyin, yəni istədiyin sahəni sevməlisən, sevə-sevə. Çünki sevmədiyin bir işlə məşğul olanda onun demək ondan yaranan nəticələr də heç ürək açan olmur, yəni sevməyin işlə məşğul olduysa. Və bütün fənlər öz əksini tapır bu sahədə, amma əsasən qeyd etdiyiniz kimi riyaziyyat, fizika və kimya fənlərini daha yaxşı bilmələri vacibdir. Çox gözəl. Deyirsiniz ki, hərə öz sahəsini sevəndə orada daha yaxşı uğurlar əldə edir. Bilirəm ki, bu sahəni sevirsiniz. Səhər-səhər işə gələndə bir həvəslə gəlirsiniz, məsələn, zaman... Şaban qədər həvəslə gedirsiniz mi işə? Bəli, sözsüz ki, yəni iş 9:00-da başlayırsa biz daha tez gəlməyi istəyirik. Mən öz şəxsim. Bu qədər dəqiqsiz. Bəli, yəni o zaman çalışıram ki. Çalışa bilərəm orada. Ya kimya məndən başladı, coğrafiya məndən başladı. Vallahi çalışa bilərəm ya. Bilərsən, sən hələ karatedə də çalışa bilərsən. Ətəyə xanım sənə qara kəmərə necə sahib olmağın yollarını öyrədəcək. Bütün o istiqamətlərdən keçəcəksiniz. Aysel xanım, mənim üçün maraqlıdır. Ümumiyyətlə bu sahədə gələcək planlar nədir? Bir ictimaiyyətlə əlaqə şöbəsinin menedjeri kimi nə deyə bilərsiniz? Azərkosmosun gələcək planları çox ambisiyalıdır. Hal-hazırda biz ikinci telekommunikasiya P2-nin orbitə çıxarılması üzərində işləyirik. Hal-hazırda P2-nin texniki parametrlərinin müəyyən olunması etapıdır. Bu PEK, ikinci telekommunikasiya PEK-i, Azerspace 2, Azerspace 1-in orbitdə ehtiyatı rolunu oynayacaq və bizə imkan verəcək ki, daha çox müştəriyə daha etibarlı xidmət göstərə bilək. Bu ikinci telekommunikasiya PEK-in də orbitə çıxarılması 2017-ci ilə planlaşdırırıq. 2017-yə. Uğurlar olsun sizə. Bilirəm ki, əgər belə gəncləri, belə istedadlı, bilikli, zəkalı, intellektli gəncləri varsa bir müəssisənin, deməli o müəssisənin uğurları hələ irəlidədir. Hələ təzə başlamışıq, hələ ilk addımlarımızı atırıq. Hələ nə var ki, hələ görün nə qədər uğurlar var irəlidə. Və Ətayə xanım, bizim tamaşaçılar üçün çox maraqlıdır. Necə oldu ki, Ətayə xanım qara kəmər, karate, idman, özü də idmanın elə bir növü ki, bugün Azərbaycanda o sahədə bilirsiniz nə qədər uğurlar var, nə qədər qızıl, gümüş, bürünc medallar var. Gətirirlər hələ idmançılarımız bizim studiyamıza, masamızın üzəri dolu olur medallarla. Necə oldu birdən birə siz? Şah vaxtından həvəsim vardı, qardaşımla bir yerdə gedirdi idmana, 13-14 yaşından. Aha. Sonra bir neçə yarışlarda oldum, birinci yer, ikinci yer, üçüncü yerlərə layiq göründüm. Azərbaycan üzrə? Bəli, Respublika üzrə beynəlxalq yarışlarda da olub, birinci Maşallah. Yer götürmüşəm. Hətta elə bir yarış olub ki, oğlanla çıxmışam, ikinci yer götürmüşəm. Allah Allah. Maşallah, maşallah, aha. Ehtiyatda ola. Çəkilir uca qurara. Elə qorxarsan, elə qorxarsan. Ya bu səni, kime, bu səni, kime evlənsə ya, o kişinin ahı getdi bu ahı qaldı ya. Aslında bu verilişdən sonra alan olmayacaq. Bəs necə oldu ki, sonra müğənniliyə gəldiniz? Bu sənə kəməri kim verdi sizə? Müğənniliyə də həvəsim var idi, sonra başladım oxumağa. Yəni, karate... Hər ikisində bir yerdə yəni çalışırdım. Çalışırdım. İdmana da gedirdim müğənniliyə. Amma artıq yəni idmanla məşğul olmuşsunuz. Yox. Təəssüf. Təəssüf, təəssüf. Siz çox yaxşı, adlı sanlı bir idmançı ola bilərdiniz. Bax, düşün ki... Nə düşünün? Babu xanım bir davaya düşür. Yarəm. Leyli can, Leyli, vurdum sana Leyli. Həm oxuyor, həm də oraya açalım. Müəllimlik stajını aldım idman üzrə. İki il çalışdım, müəllimə işlədim. Sonradan toylara getmək zad, yəni yorğunçuluq olurdu, yəni çatdıra bilmirdim, gedə bilmədim. Toylar üstələdi. Gördün mü? Müəllimə də olmuş, qara kəmər də olmuş. Şaban boyunu yerə salayım diyor. Xalid, idmançı partnyorunuz var. Belə narahçılıq yoxdur. Aha, narahçı. Yox, əlbəttə ki, bizim Ətay xanımla dostluğumuz çox uzun illərə dayanır. Amma yəni az-az sənətlə bağlı görüşürük, amma belə şəxsi dostluğumuz var idi. İndi də o dostluğumuz davam edir. Qardaş, ayağın tapdalama məndən sənə məsləhət. Yox, amma bilirəm ki, mən çox istəyirəm. Nurani xanım. Amma bir davaya düşsəz irəlidə Ətay xanım olacaq. Yox, Nurani xanım. Mən
gəzintiyə gedəndə harasa məsələn aha. bir yerdə oturub çay içməyə və yaxud çörə yeməyə işdən alabilir. Gələndə mən sabah öz avtomobilimlə gedmirəm, Ətay xanımın avtomobilinlə gedirik. Ona görə ki, məni döyəndə heç olmasa Ətay xanım da sonralarda olardı. Arxancılıq olur. Təşəkkür edirəm sizin hər birinizə bugün proqramımıza gəldiyinizə görə. Sən düşün ki, bunlar bir yerdə toyda olsalar. Toy biten kimi birinci onun pulunu verecekler. Çünkü yani bir arama varışı olmasın. Teşekkür ederim İslam Məlim bugün size. Uğur olsun size, sizin müəssisənizə uğurlar diliyorum. Açıl Hanım size her zaman gelin bütün yeniliklerinizi məhz elə səhər çağında Lider Televiziyasının tamaşaçıları için aydınlaştırın. Ətay Hanım size teşekkür ederim. Uğurlar olsun Xalit size teşekkür ederim. Masallıdan bugün səhər çağına təşrif buyuran bizim ansamblımızın bütün heyətinə, Sakit Məlim size, Xəqari Məlim size, her birinizə teşekkür ederim ve buradan elə bütün masallı eline de teşekkürümüzü bildirir ve salamlarımızı getiririk. Bir kelime söz değil mi Esir? Bir kelime deyin. Bizim ansamblin bir üzü var idi, Tahir Məllim. Yani bugün xəstədir deyə, ağır xəstə yatır deyənə bizim yanımızdan ayrılıb, bizi izleyir efir karşısında bu dəqiqə. Mən ona çoxlu salamlarımı göndərirəm ve onu çox istədiyimi bildirirəm. Allah şəfa versin hər bir musiqiçimizə və son olaraq sizdən bir gözəl mahnı istəyəcəyik. Buyurun, zəhmət olmasa yerinizi alın. Mən isə hörmətli tamaşaçılarımız geyim üçün təşəkkürümü bildirmək istəyirəm. X-Lady mağazasına hörmətli xanımlarımız gözəl, yaraşıqlı, dəbli görünmək istəsəz X-Lady mağazasına müraciət edin və saç düzümü üçün, makiyaj üçün isə Stilla Studio-ya şəxsən Günay xanıma təşəkkürümü bildirirəm və Yeganə xanım əllərinizə sağlıq, telefon nömrəsini diqqətinizə yetirirəm. 432 11 23 Gözəl görünmək istəyən xanımların gözəllik ünvanı yalnız Stella Studiyada. Nə demək istəyirsən? Tezgah xanım mahnı oxuyacaq. Mən də buradan bizi Gəncədən izləyən dostlarımız var. Məhərrəm qardaşım, onun oğlu da Əmirxan balanı. Öpürəm bugün onun da gözəl günüdür. Çox gözəl. Onlar da bizi izləyirlər. Salamlarımızı deyirik. Onda elə bizim bu mahnımızı masallıdan birbaşa Gəncəyə götürmüş. Buyurun. Ne için küsürsen her gelen başım Sene yüreğimin dostu sırdaşım Ne için küsürsen her gelen başım Süzülür gözlerin çatılır yaşım Süzülür gözlerin çatılır yaşım Vermez gülümse şeyda mürbürümse Vermez gülümse şeyda